Bugünkü əməliyyatımız yumurtalı kistası əməliyyatıdır. Qanımız 3 aylı ailəlidir, amma uzun müddətdir yaranan yumurtalı kistası var. Sol tərəfin yumurtalı kistası və kistanın ölçüsü ölçəsiz müayənəsində 6 cm kistası stadionoma aşkar olunurdu. Kistalar bildiyiniz kimi 2 növ kistalı olur. Funksional kistalar, yəni öz-özünə soğuk duran kistalı olur. Hansıları ki, müalicəyə ehtiyac olmaz və ya da ki, müalicə olunar və tamamilə soğulub gedə bilər. İkinci növ kistalar isə cərrahi kistalar, patoloji kistalardır. Hansıları ki, heç bir müalicəyə tabi olmur və yalnız cərrahi yolun ardından götürülür. Və bu hallarda görə əməliyyat olunmazsa, xanın həyati göstərişlər ola bilər, yumurtalığın kistanın böyüməsi, kistanın patlaması, kistanın bolulması, hansı ki, bu halda artıq hətta gecikmiş vəziyyətlə əməliyyatə müraciət edilərsə, yumurtalığın özünün götürülməsində səbəb ola bilər bu vəziyyət. Buna görə yumurtalıq kistası aşkar olunubdursa, vaxtında diagnostika aparmalı. Əgər müalicəyə qadil olan kistası mütləq müalicə olunmalı.